Sizə şad xəbərim var. Ətir işini öyrədirik. Necə? Əgər siz bizlə əməkdaşlıq eləyəcəksinizsə, məsəl üçün mağaza açmaq istəyirsiniz və bizlə əməkdaşlıq eləyəcəksinizsə, o zaman gəlirsiniz bizim mağazaya. Yalnız inşaatçılar filialına aiddir bu. İnşaatçılar filialına gəlirsiniz və burada ətir işini 3 gün ərzində Allahın izni ilə öyrədirik. Və bu necə olacaq? Gələcəksiniz bizim mağazaya, bizim əlimizə baxacaqsınız, müştərilə danışığımıza baxacaqsınız. Ümumi olaraq ətir işini tam rahat bir şəkildə qavrayacaqsınız. Çünki bu işdə çətin heç nə yoxdur. Ətirlərin qoxusunu öyrənəcəksiniz. Məsəl üçün baxacaqsınız ki, tünd hansıdır, şirin hansıdır, sərin hansıdır. Həmçinin kişi hansıdır, qadın hansıdır. Hansı-hansı yağlılıq dərəcəsi ilə hazırlanmalıdır. Hansı ətir daha çox satılır, hansı ətir neçəyə satmaq olar, ucuz satılan ətirlər hansılardır, baha satmaq imkan olan ətirlər hansılardır. Ümumən ətir barədə hər bir məlumat Allahın izniyən bu 3 gün ərzində alırsınız və rahat öz mağazanızı açıb özünüz üçün rahat bir şəkildə işləyirsiniz. Bizə belə bir müştərimiz gəldi, bircə gün ona bəs elədi ki, bu işi rahat bir şəkildə öyrənsin. Və özü öz üzərində işləyə-işləyə, öz mağazasında müştərilərlə də işləyə-işləyə daha çox təcrübə toplayacaq və daha gözəl olacaq. Bizim özümüz də hələ də indiyənə kimi nələrisə öyrənirik. Ona görə də heç kim kamil deyil. Rahat bir şəkildə 3 gün sizə bəs eləyəcək ki, biz də gəlib inşaatçılar filialımızda işi öyrənəsiniz. Əs-salamu aleykum və rəhmətullah.